Ha, maşallah, maşallah. Gör. Cavanlar çöllərdədir. Bax. Necəsiz? Nə var nə yox? Yaxşısınız? Yığmısan da, Dodoş. Yığmış, ikimiz yığdıq. Maşallah. Sənin adın nədir? Nihat. Nihat. Sənin də adı? Rəfa. Rəfoşdur, Rəfail. Mənim dadaşımın oğludur. İkinci oğlu. Rahim dadaşım. Gəlmişdi. Bax, bura Nağdın ətrafıdır. Baxın görün necə gözəl şey var. Təbiət var. Bax, burada mərəcüvə. Bu qırmızı mərəcüvələr ki var. Bax, burada gətirsən, qorxma, qorxma. Heç də deləməz. Heç də deləməz. Bax, birazcıq qabağa kolya. Yox, yeməz, narahat olma. Bax, bu qırmızı mərəcüvələr bu qızıl suyun ətrafında olur. Yəni, mərəcüvə deyər, quşqonmaz deyirlər buna, nə bilim. Yəni sezonu de, sezonu həmən şeydir bax. Aha. Qırmızılar daha bir fərqli bir şeydir. Biraz yaxından gətir onu çəkim. Yox, bir at tərəfini göstər bax. Aha, bax, bax, bax. Görürsüz? Bax, qırmızılar bu qırmızı suyun ətrafında olur ən çox. Bu ətrafda da. Ha, gözəl. İzləyicilərimizə nə demək istəyirsiniz? Denən ki, videoları bəyənsinlər, kanalımıza abunə olsunlar. Elə deyil. Ordubadın kənd həyatı kanalı. Görürsən, bax, sakit atdı bu. Heç nə qapbas. Bunun 4 yaşı var. Adı Kolyadır, amma dəyişmək istəyirik bunun adını. İstəyirik milli bir dənə ad qoyaq. Kolya qəşəngdir. Kolya qəşəngdir. Çox adam deyir, yaxşıdır kolya, amma Qəşəngdir. hə, şey, Qəşəngdir. biz istəyirik ki, bunu Saxta kimi deyir, uysaldır. Hə, bu uysaldır. İstəyirik buna milli bir ad, nə bilim, Çapar Xınalı. Ondan sonra nə deyirlər? Da şah adları. Həqiqi. Yox, insan adı qoymaq istəmirəm də, bilirsən. Deyirəm, ya Xınalı qoyaq, ya Çapar, ya Rüzgar, hə? Bax, beləsinə şeylər, ya Şimşək. İzləyicilərimiz inşallah bir həftə boyunca izləsinlər, hərəsi bu 4 addan yazsınlar bəyəndiklərini. Görək ən çox hansı yazılsa, yəni tərcih olunsa, onu da qoyarıq inşallah. Çox sağ olun. Allah'a əmanət olun. Bax, Nağdı çeşməsi həmən buradır. Bax, bu görsənən yer bura. Yox, sevindim bu dəfə. Gözəl, suyu artıbdır. Belə əməlli başlı qəşəng su gəlir. Hə, əvvəlki çeşmə sanki geri qayıdıb. Məncə bir həftə 10 gün qabaq buradaydım. Çox zəif idi suyu. Bu dəfə artıbdır. Hə. Çox sağ olun. Mən yenirəm belə aşağı doğru. Oradan yenə belə gedim.